بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الانبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين رب مزج كل uca وجعل الله ان duası, خير دعصي يا رب مصر سلم أهل Uca Allah Tala bizləri peyğəmbərimizlə bərabər Firdevs cənnətində bir yerdə olmaq nasib eləsin. Peyğəmbərimiz salsəlam həyatına toxunmuşduq. Həqiqətən də bir müsəlman, bir mömin peyğəmbərimiz salsəmin həyatı, peyğəmbərimiz salsəmin həyatına baş verən hadisələr, o dəvət illərində çəkdik məşəqqət, bütün bunları yaxşı bilməlidir. Çünki o peyğəmbərimizə iman gətirmişiksə, biz onu bilməliyik. Bunun bilən insan iman artır, yəqinliyi artır. Allahla görüşməy üçün tələsir. Qalbində bir sevgi var. Əbilik ki, cənnətə belə bir gözəl peyğəmbərlə bərabər olacaq. Onun gördə bir müsəlman mütləq peyğəmbərimizə sallalləmin həyatını doğru qaynaqlardan öyrənməlidir. Batil qaynaqlardan yox. Bəzən görürsən ki, peyğəmbərimizi həyatında elə bir uydurma əlavə edirlər ki, hansı ki belə bir hadisələr olmamışdır. Peyğəmbərimizə sallalləmin peyğəmbərliyinə əvvəlki ümmətlərdə müjdə bu fəsildən başlayır. Çünki İsa əleyhissalam öz gövmünü Mehmet Peygamberimiz sallallahu aleyhi ve sellem müjdeleyib Allahu Kur'an-ı Kerim'de Saf suresi 6. ayede buyurur: "Ve itqale İsa ibn Meryem Meryem oğlu İsa böyle dedi: Ya ben İsrail, ey İsrail evlatları, inni rasulun aleykum musaddıkan lima beyne yade minet tevrat. Men yani Tevratı tasdikleyen ve mübeşşiran bir resulün yati min ba'd ismi Ahmed. Menden sonra" Adı Əhməd olaraq gələcək bir elçini müjdəliyənəm. Fələm məcəəhum bil bəyinətə qalu hədə səhrun mubin. O zaman ki peyğəmbərimə s.m.a.m.əd bütün dəlillərlə, apacıq dərəllərlə gələndə dedilər ki, səhr bazə subhanallah. Əhl-i kitab iman gətirmədi. Hansı ki onlar bilirdilər ki sonuncu peyğəmbər gələcək İsa peyğəmbərdən sonra. Hətta bu öz kitablarında belə var. Nəylər eddilər? Təkəbbürlüyü göstərdilər. Tevrat və İncilin nüxsələrində belə bu var. Orda ki peyğəmbərimizin adı var, Məhəmməd adını siliblər və iləhiləllah. Açıq-aşkardır, var idi bu. Hətta barnaama İncili ki illərlə onu gizlətmişdilər, açıq-aşkar orada peyğəmbərimiz salləlləmin adı var. Uzun illər, yəni rivayətlərə gəlir ki, miladi 5-ci ilə qədər bu var idi barnaama İncili. Son neynədilər? Onu qadağan etdilər, gizlətdilər. Hansı ki onun bəzi əlyazmalarında, əlyazmalar nədir? Ölü dənizdə tapıldı. Bir neçə illər əvvəl tapıldı. Orda nə yazılmış? Açıq-aşkar Məhəmmədin adı var ki, o gələcəyi, subhanallah. Açıq-aşkar. Hətta buc ordan yazır, "Lə iləh illallah, Məhəmmədən rasulullah" sözü var. Amma neynədilər? onu gizlətmişlər, sonra dəyişdirdilər. Çünki İncil 4 dənədir. Hərəsi bir-birinə ziddidir. Birisində deyir İsa Allahdır, birisində İsa Allahın kuludur. Çünki kilsələr tərəfindən elədi dəyişdirilmişdi. Subhanallah. Hansı ki, orada açıq-aşkar -açıq var idi ki, deyir ki, Adəm dil dönəndə gördü ki, orada deyir qapının üstündə Lə iləhə illallah, Muhammədən Rasullah yazılıb. Və bunun oxşayan bir çox rivayətlər hətta əllərində olan digər incillərdə belə Luka olsun, digərləri olsun. Hətta var orada açıq-açıq aşıq ki Elhamdülillah fil aali. Uca Allah şükürlər olsun. Alal ardi islam. Yer üzən islam yayılacaq. Və innes Ahmad insanlara Əhməd göndəriləcək. Lə iləh illallah. Bəzən bunu tərcümə eləyəndə səhv tərcümə eləyirlər ki, insanlar bilməsinlər. Deyicə yaxşı və Əhməd kimdir? Açıq-açıq aşıq peyğəmbərdən danışılır. La ilaha illa Allah. Açıq-açıq adı ad var. Tərcümə eləyəndə onlar başqacür tərcüməsini veriblər. Amma elhamdullah ki hər şey apacıq ortadadır. Altı Qurani-Kərimdə bizə bildirir. Biz buna iman gətirmişik. Subhanallah. Onu gördə Tövrat, İncil peyğəmbərlərin sifətlərini verdi, əlamətlərini verirdi. Hardan bilirik biz bunu? Nəyə görə Məddənədə Yahudilər bunu gözləyirdilər? təhlil var ki peyğəmbər gələcək. Belə zənn eddilər ki özləri nə olacaq? Nə zaman gəlir dedi ki ərəblərdən çıxdı iman gətirmədilər təkəbbürlərindən. Amma bilirdilər öz kitablarında var, yoxsa nəyə görə peyğəmbər sallalləhi əleyhi və səlləmi gözləyirdilər ki onu toxunacaq. Lə iləhə illallah. Altabur Qurani-Kərimdə Ərəb surəsi 157-ci ayədə: "Əlləzîna yettəbi'ûna rasûlan-nabiyyil ummiyyillezî yecidûna maktûban 'indahum fit-Tevrâdi vəl-İncîl." O kəsr ki o peyğəmbərə kabolullar hansı ki öz kitablarında yazılı var İncildə Tövratda ya amruhun bil maruf o insanlara yaxşılığı əmr edər pis işlərdən çəkindirər o yuhillahum tayyibat halalları paşları onlar halal edər o yuharrim alehimil xabais çirkinlər onları haram edər və yadhunhu israhum və əğlalatə ki kanat alehim yani Ər-Rəsuləsi 157-ci ayə Peyğəmbərin sifətləri var öz kitablarında Hətta Peyğəmbərimizin bütün sifətləri barəsində bilirdilər. Lə iləh illallah. Çünki nədir? Öz kitablarında bu müjdə verilmişdi. Amma sonra nə etdilər? Təkəbbürlü göstərdilər ki, bizdən olmadı da niyə Ərəblərdən oldu? Allah ta istədi, istədini seçir. Biz kimiki? Və ləmməcəhum kitabun min 'indillahi musaddiqun liməma'hum. <Sessizlik> Baxın nə deyir Alta Quran Kərimdə. O zaman ki deyir, əllərində olanı, əllərində olan hansı ki təsdiqləyən bir kitap gelende yani sonuncu kitap geleceği ve kanu yestiftihun ve kanu min qabl yestiftihu ala alladhina küfredenlere yani müşriklere bununla delil getirdiler ki görersin peygamber gelecek biz onunla beraber olacak felemma caahum ma arafu o zamanki geldiği geldi tanıdılar kafaru bihi küfrettiler felanatullah alel kafirin Allah'ın lanet olsun kafirlere el-bekara suresi 89. ayet dəilə ilah Allah. Açıq-aşkar bilirdilər. Amma nədir? Təkəbbürlük. Subhanallah. Təkəbbürlük. Niyə? Bizdən deyil də ərəblərdəndir. Subhanallah. Açıq-aşkar peyğəmbərimiz sallalləmin sifətləri barəsində çox, hamısında var. Bular hamısı nədir? Dəlildir. Sonuncu peyğəmbər Məhəmməd sallallahu alayhi və sallamdə. Amma ki nəyidilər? Hətta baxın Mətnə doğran Yahudlar Ərəblərə deyərdilər ki, o Ərəb qəbilələri gücləndə az qalıb bir peyğəmbər çıxacaq. Biz onunla bərabər olub, sizlər məhveləcəyiniz. Subhanallah. Bunu niyə deyirdilər? Çünki bilirdilər onun bütün sifətləri var. Lə iləhə illallah. Sifətləri var ki, sonuncu peyğəmbər Məhəmməd peyğəmbərdir. Amma ki təkəbbürlük şeytan onları elədi hazırladı. Baxın, bunlardan birisinə də dəlil. Əvvəlki kitablarda Peygamberimiz sallallahu əleyhi və səlləm-in sonuncu peyğəmbər olması və hər kəsin ona iman etməyin vacib olması barəsində Salman Farisi, bilirsiniz, həyatı uzundur. İslamı qəbul etməsi Salman Farisin uzun bir yerdən səfərdən gəlir. Çünki gördük ki, ölmüm deyib büttərə səcdelidir. Beyəm, sonra gəlir bir rahibin yanına. Nasrani rahibin yanına gəlir. Nasrani rahib, xristiyanın yanına gəlir. Amuriya deyilən yerdə ölüm anında deyir ki, mənə vəsiyyət eylə. Rahib ona belə deyir. Ya bu nəy? Ey oğlum. Vallahi ma alemu baqi ahadan ala misli ma kunna alayhi amuruka an tatiya. Seni başqa bir insanın yanına göndərəcək başqa bir insan yoxdur məndən başqa. Yəni düzgün doğruluğu bilən. Walakinnahu amma deyir ki o zaman yaxınlaşıb. Nabiyun yub'asatu fil haram. Haram bölgəsində bir peyğəmbər çıxacaq. Muhaciruhu beyne hurratayn ila ardin səbəxtə olan nəxləni udur hər tərəfi dağ olan və xurmalarla ətrafın çevrilmiş bir yerə hicrət eləyəcək bax məkkədə çıxacaq və sonra nə edəcək hicrət eləyəcək subhanallah peyğəmbər həra hicrət elədi xurmanın olduğu yer mədinə və inna fi alamatun la tukhfa onda da əlamətlər vardır deyir nədir əlamət Beyin katfehi khatamun nubuwwa onun cininin arasında peyğambərlik möhürü var. Ya'kulul hadiyya wala ya'kul sadaka. O hdiyə yeyir amma sadəqə yemir. Əgər də bacarsan onun yanına getməyə getdir. Onun zamanının çıxmasına çox az qalıb subhanallah. Salman Faresin İslamı qəbul etməsindən nə idi bu ən böyükləri Salman Fares radhiyallahu Medinəyə gələndə Medinəyə bir müddət gəlir ala peyğəmbərimiz mədrə hicrət etməmişdən bir yahudinin yanında işləyir. Xırma bağında işləyir. Ecdəndə ki peyğəmbər gəlir gözləyirdi. Gördüm ki deyim mən xırmanın üzərində işləyəndə o iki yahudi danışır. Birsinə deyir ki, "Huahu" deyir ki, o odur deyə hə, hə odur. Deyim iman gətirəcəndi yox. Subhanallah. Dinəyə görə çünki bizdən olmalı idi. Təkəbbürlük. Lə iləhə illallah. Peyğəmbərimi sözləm görüşəndə Salman Farisi yoxlamaq istəyir. Peyğəmbər onun yanına gətirir ki, bu sədaqədir. Peyğəmbərsam yemir. Subhanallah. Sonra başqa gün gətirir, deyir ki, bu hədiyyədir. Hədiyyə deyəndə yey, çünki peyğəmbərlər sədaqə yeməzdi. Və ila. Sonra o yan dönür, bu yan dönür, rivayətlərə gəlir. Baxmaq istir peyğəmbərimizin çiyinə. Peyğəmbərsam hiss elir. Deyir, gəl yaxınlaş bax. <laughs> Baxanda çiyində görür nədir? Xatəmün <laughs> nübuvə peygambərlik möhrünün izi o zaman nəyin niyyaman gətirir subhanallah baxın o zaman mədinə yahudiləri bilirdilər peyğəmbərimizin çıxmasının az qalıb ona görə dey elə zənn edirdilər ki bu bizdəndir və ərəbləri bununla hədələyirdilər deyirdilər ki onun sifətləri bax belədir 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 kitablarımızda var nə zaman ki çıxdı deyəndə ki ərəbdir inkar etdilər subhanallah onun qaltı nədir lənət olsun dedi Allahın kafirlərin Baxın. Qadaracu min el-Ansar, Ensarlardan bir nəfər belə dedi: "Mədinə əhli. İnne mimma da'ana ila al-islam". Bizi islama gətirən nə idi? Əlbəttə Allahın rəhməti ilə bərabər. Nə idi? Nəyə görə Mədinə əhli baxın, İslamı tez qəbul etdi. Məkkə əhli diləndi, peyğəmbərimizə əziyyət verdilər, peyğəmbərimiz hicrət etməyə məcbur qaldı. Amma Mədinə əhli dərhal İslamı qəbul etdi. Nəyə görə? Səbəb nə idi? Baxın, nə deyir Ensar? Əlbəttə ki, Allah rəhmətli ilə bərabər bu Allahın lütfüdür. Biz onu inkar etmirik. Lamma kunna nes'a min rijal yəhud. Çünki biz yəhudlardan belə eşidirik. Yəhudlar da yaşayırdılar Mədinəyə. Mədinəyə hicrət etmişdilər. Səbəblərindən birisi nə idi? Peyğəmbər çıxacaq oradan. Peyğəmbər olacaq. Dildilər ki, bizdən olacaq. Bizdən kiməsə verəcək. Eşləndik ki, Ərəbdir, inkar etdilər subhanallah. Nə deyir? Çünki onlar deyir, biz deyir, şirk əhli idi. Bütə ibadət elirdi. Və kanu əhlü'l-kitab onlara kitab var idi. Bizim də elə bir elim yox idi. Bizim aramızda hər zaman bir döyüş, mübahisə baş verəndə biz onlara zərər verdiyimizdə, güclü olduğumuz zaman bizə bile də yedirdilər. İnnahu taqara vu zamanin nabiyun yub'asul an. Artıq peyğəmbərin çıxmasına az bir müddət qalıb. Naqtulukum ma'ahu qatlun 'adim va'ilm. O biz o çıxacaq. Onunla bərabər olub Ad və İramə zət qəvmi kimi sizi qətlləyəcək, subhanallah, hədələyirdilər. Dildilər ki, elə zənn edirdilər ki, özlərindən çıxacaq. Amma bu nə edildi? İslam dinin haqq din olması, Allahu akbar. Baxın, Rumun padşahı Herakl nə zaman ki peyğəmbərimiz sallallahu əleyhi və səlləm məktubunu çatdırdılar. Nə dedi? Waqat kuntu a'lemu enhu xarijun. Bilirdin ki, gələcəyə çıxacaq. Mən düşünmürdüm ki, o sizdən deyil, amma bilmirdim ki, o sizdən olacaq. Subhanallah. Ancaq inkar etməyin səbəbi nə idi? Niyə Ərəblərdəndir, bizdən deyil? Allah təala Allah yecalu haythiya. Harda istəyir, verir. İstədiyinə verir. İnsanı sevməyinə görə deyil. Həmçinin peyğəmbərimizin digər peyğəmbərliyinə əlamətlər nədir? Nə əlamətlər? Peyğəmbərimizə sallallə peyğəmbərlik verilməmişdən əvvəl baxın. O peyğəmbərin səfərə gedərkən rahibin deməsi, hətta uşaq vaxtı Məhəmməd nədə Yahudilərin gözləməsi, bütün bu dəlillər. Baxın, başqa nə idi? Təslimul Həcrəley qabla nubuwwa kəma xəbər. Peyğəmsə buyurur ki, "Lə iləhə illallah." Məkkə peyğəmbərlikdən əvvəl Məkkəyə gedərkən eşidir ki, daşlar ona salam verir. Nə deyirlər? "Salam olsun sənə." Peyğəmsə eşidirdi bunu. Həmçinin gözəl yuxu görməsi Peygəmbər nə yuxu görərdi, o baş verərdi. Subhanallah. Bular hamısı nədir? Peyğəmbərə işarət idi. Peyğəmbərə işarətlər, əlamətlər. Ondan sonra nədir? Hubbu be ilayhil uzla. Peyğəmbərimizə hətta tək qalmaq sevdirildi. Yəni təəbbüd. Peyğəmbər nə edirdi? Qövmündən uzaqlaşardı Məkkədə. İnsanlar bütün səcdə edəndə gələrdi Hira mağarasında, Hira dağında, Hira mağarasına. Hansı ki, o mağara Kəbə tərəfə baxır. Ora çıxardı. Ora çıxmaq belə saatlar sürərdi, çətin idi. Ona görə Peyğəmbər özünə azıq aparırdı. Gecələr ac qalandı yesin, uzun bir müddət orada qalardı, Allah ibadat elərdi. Nə zaman yeməyi qutarar, yenidən enərdi, gələrdi yəməyi götürərdi, yenidən dağa çıxardı. Bu Peyğəmbərimizə sevdirilmişdi. Allahın qüdrətinə baxın, subhanullah. Orada ibadat edərdi. İbadətin keyfiyyətini heç kimsə bilmir. Yetahabbat, yetahannas. Rabbina ibadət edərdi, subhanallah. Sura-i Cadələ bəxtə-ül-muhammədiyə peyğəmbərimə sallalləmu peyğəmbərlik veriləndə hara gedirdi həmişə Hira mağarasına. Onu Hira mağarasına aparan kim? Allahın əmri. Elə mağarada olanda da Cəbrayil gəlir, subhanallah. Baxın, altta nə edirdi? Hazırlıq gedir. Peyğəmbərsə 40 yaşında peyğəmbərlik nəyi nədi? Verildi. Və həftənin 1-ci günü Həftənin birinci günü. Ramazan ayında subhan başlayır nədir? Quran-Kərim oxumaya. Lə iləh illallah. İnə ohayna ilayk kəma ohayna ilə, ilə, ilə nuhun və nəbiyin min bə'de. Bisənə vahiyətə necə ki əvvəl Nuha və digər peyğəmbərlərə vəhiy etmişdi. Nisa surəsi 163-cü ayə. Peyğəmbərim salsələm Hira mağarasında qalar, amma onun ibadətin keyfiyyətini biz bilmirik. Bu elçilik verilməmişdən əvvəldir. Və hubbəbə ilayhi əxlə tək qalmaq ona sevdirilmişdi. Bunun keyfiyyətini də biz bilmirik. Amma nədir? Peyğəmbərimiz sallalləmin yuxu görüb, o gözəl yuxudan sonra baş verən hadisələrin doğru çıxması, Məkkəyə gedərkən daşın ona salam verməsi, subhanallah. Bu hamısı vəhyə hazırlıq idi. Və sonra nədir? Peyğəmbərimiz sallalləh Hira mağarasında olanda 3 gün, 4 gün gecələr qalardı. Azıqası qurtaranda yenidən qaydardı. Həftənin 2-ci günü, yəni lentin, Ramazan ayında iki dəfə qıra, Hira mağarasında olanda Ayşanımıza ki peyğəmbər bulanır. Həca əl-məlek, məlek gəlir. Əlbəttə kimdir? Cəbrayilə salam. Iqra, deyir oxu. Fə qala nəbi sallalləm, mən anə bəqaləm, mən oxuya bilmirəm. Tamsa oxuya bilmir. Bu özü onun peyğəmbərliyinin nəyidir? Oxuya bilmirəm, yaza bilmirəm. Peyğəmbər vəhiyində yazdırardı. Çünki Allahın hikmətinə baxın, oxuyub yaza bilsə deyəcəyik ki, əvvəlki ümmətlərdən köçürüb. Buna görə bunun qarşısında aciz qaldılar dedilər ki, peyğəmbər, "Ah, oxuyub yaza bilmir. Necə əvvəlki kitabları oxusun ki? Özü oxuya bilmir, yaza bilmir." Bu özü dəlildi, subhanallah, peyğəmbərliyində. Deyək ki, "Me anabi qari." Oxuya bilmirəm. Fə axadhani fa ghattani. Cəbrayil səni tutdu, onu deyir, sıxdı deyir subhanallah. Peyğəmbərimizi sıxır. La iddamani. Yani tutsuzğur özünə. Damani vasarani. Hatta bələğə minnə juhd. Ta nəfəsim çıxacaqdı. Təngnəfəs oluna qədər. Fumərsalani. Sonra məni nə etdi? Buraxdı. Iqra dedim oxuya bilmirəm. Fa'xazani Fə fağattani əl-sani. 2-ci dəfə yenə tutdu Peyğəmbərimiz. Hatta bələğə minnə juhd. O zamana qədər ki sanki boğulacam, təngnəfəs oldum. Buraxdı. Əz iqra bismirabbikellazi xaləq. Sən yaradan rəbbinin adı ilə oxu. Yəni Əl-Ələq surəsi sonuna qədər. Rəbbinsənə mələm yəlm bilmədiyini öyrətdi. Peyğəmbər sallalləhəmsəm evinə qayıdır, başlayıt titrəməyə. Yəni titrir, lə iləhə illə. Yəni bədəni titrir, çiynləri titrir, ürəyi titrir, bədəndə titrəmə baş verir. Xadijə anamızın yanına daxil olur. Zəmmilə onu, zəmmilə üzərimə örtün, üzərimə örtün bəyəmse üzərinə örtülürlər, sakitləşir. Qaləyə Xadice məli deyə, "Xəjmanə nə olub? Deyək nə olub sən ey ey, ey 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 Məhəmməd? Elçili verməmişsən." Deyənə, "Deyək öz nəfsime görə qorxdum, belə-belə baş verir hadisə." Dedi, "Kəlla, əbşir, qorxma. Xeyr olsun. Çünki Allah sənə heç vaxt amma tək qoymaz. Çünki sən hər zaman qolunun əlaqələrini davam etdirsən, doğru danışırsan, Yetmə kəsəbə yardım edirsən, qonağa yaxşı davranırsan, haq tərəfin tutursan. Baxın peyğəmbərimizin əvvəlki nədir sifətləri. Xədicə hamımız bunu eşidəndə qaçır gedir kimi yanına Əmsəoğlu nun yanına. Varıq abində Nufel Əmsəoğlu. Çünki əvvəlki kitabları nədir? Oxuyanlardan idi. Subhanallah. Yazırdı, oxuyurdu. Gəlir o danışanda artıq nədir? Böyük bir insan idi. Gözü kör idi. Ahşədik ismə eşittir qardaşının oğluna. Deyək nə deyir qardaşım oğlu? Yəni hörmət mənasını. Peyğəmbərsə onun xəbər verir başına gələn hadisə. Varaq ona buna deyir. Hada namusul lazı unzila Musa. Bu deyir Musa-ya enəndədir eyni. Yəni o mələki qəsd edir. Ya alaytan fihi jazan. Nolardı gənc olardım və kunu hayyan sağ olardım. Qohumun səni çıxardanda sənə yardım edərdim. Peyğəmbərsə o səm dedi. Əmuxriciy O, qömür məni çıxardacaq mı? Dedi bəli, elə bir peyğəmbər gəlməyib ki, onu düşmənçili edilməsin. İn yudrikuni yowmek, əgər mən o gün həyatda olsam sənə yardım edəcəm. Bir neçə müddət sonra nə edir? Dünyasını dəyişir Sübhana Allah. Vərefə. Hətta riwayatlara gəli ki, o İslamı qəbul edənlərdən sayılır. Alimlər hətta var ki, deyirlər ki, ilk sahabelərdən sayılır deyənlər var. Sonra bir müddət nə edir? Vəhiyi kəsilir. Və hey kəslanda peyğəmbərimiz olsun çox üzülür. O bir müddət vəhin kəzmə səbəbi nə idi? Yəni peyğəmbərimiz olsun həm hazırlaşması, həm də insana deməsinlər ki, bax bu hər gündə səs yoxu görür, nəsə danışır. O bir müddət keçir. Rivayətlərə gəlir ki, 40 gün, 6 ay peyğəmbər nə edir, hazırlanır. Peyğəmbər misal nə edir? Həqiqətən də çox nə edir? Səxilir. Nəyə görə görəsən? kəsildi. Nə görəsən, gəlmədi. Subhanallah. Bir müddət. Yəni o bir müddət nə qədər olur? Müxtəlif rivayətlər var onun uzun olması barəsində. Amma onun da kəsilməsinin də səbəbi nədir? Əlbəttə ki, Allah təalanın nədir? Hikmətidir ki, altı peyğəmbərini yenidən nə edir? Hazırlayır. Və sonra bir müddət sonra yenidən nədir? İhnə enir. Ya ayyul mudessir, Mudessir surəsi ey mutassir yani paltanla yorğanla bürümüş qum qalx və ruc zəfəhur insanlara təbliğ elə yani haramlardan çəkindir halalları buyur subhanallah hətta başqa rivayətlərdə gəlir ki məhəmməd müşəkləri bunu eşidəndə nə deyirlər məhəmməd rəbbini rəbb məhəmmədə tərk etdi deyə alt adı ikinci zamanı adı qulunu nədir tərk etməz Əlbəttə ki, Allah təala nədir? Hər bir şeydə nədir? Hikmət var. 6 ay kəsilir, bir müddət kəsilir. Bunu hidayətdə peyğəmbərimə sallalləmə yenədən nədir? Əlbəttə ki, hazırlamaqdır. Ona görə də peyğəmbərimiz sallalləmə vəhiyin baxın, başnağıcı nədir? Əlbəttə ki, budur. Və vəhi endiyində əlbətt peyğəmbərimiz sallalləm yu'alcu min şidda. Peyğəmbərsə üstünə bir ağırlıq çökərdi vəhi gəldiyi zaman. Həmçinin peyğəmbərimiz sallalləm qış soyuq vaxtında tər basardı. Hətta soyuq olan vaxt üzünün rəngi dəyişirdi. Bədəni ağırlıq çökərdi. Hətta bu gün, bu günün ki Zeyd ibnə Sabit peyğəmbərimizəxsləmə və həyəndi zaman fəxri ala fəxzi. Peyğəmbərimizin dizi dizimin üzərində idi. Yan-yana oturmuşdu. Fəsaqulət əleyhə hətə xuffat an tarzi fəxzi. Təraddə. O qədər ağırlıq çöktü ki, elə zəndindim ki, dizim qırılacaq, subhanə. Parça-parça olacaq. Peyğəmsəl nə etdi? çalışırdı ki Quran-ı Kərimi əzbəlləsin. Altın ki dilini tərpədərdi və sonra ayəndi. Yani, la tuharrik bi lisanike li sahajalabe. Yəni dilini tərpədmə, tələsmə. İnna alayna cəməh və Qurana bu Quran-ı Kərimi sənin qəlbində cəm edəcək. Və iləhualə. Yəni əhəmsən sənin əzbəlləyəcəsən. Subhanallah. Bəninə də Allah nəyinədi? Daha sonra nəyinədi? Rahatlaşdır. Çünki həmsən istəyirdi ki, hamsın yadda saxlasın. Altın ki tələsmə. Və la təhcil bil Qurani min qabli ən yuxuda ailəyə vahy təlasmasan. Dedim ki: "Və qul Rabbi Rabbim ziddni a'limə." Deyir Rabbim: "Əl-Marter." Subhanallah. Sorğu: "Ey Allah, vahy necə gəlir?" "Əhəyanə يأتيني مثل سلسلة الجرس. Bəzən deyə qulağıma bir zəng səsi kimi gəlir, səs gəlir. O səs gəldiyində o ən daha şiddətlidir. O deyir mənə deyir. Peyğəmbərimiz ağırlıq çökür. Və deyir, nə gəlirsə onu neylirdim? Yadda saxlayırdım." Və bəzən melek gəlirdi insan formasında, yəni Cəbrail əleyhissalam. Dədiyini nəyin idi, yadda saxlayırdım. Lə iləhə illə. Bütün peyğəmbərimə salləmsə bax vəhin bu nədir? Gəlma forması. Peyğəmbərsə vəhin neçə il gəlir? 23 il. Subhanəllah. 13 il Məkkədə, 10 ildə əlbəttə ki Mədinədə. Əlbətt bu vəhin gəlməsi də özü bir Allah təlladan bir möcüzədir. Peyğəmbərimə salləmsə vəhin başlaması. Uca Allah təllaya sonumuzu gözəl eləsin. Uca Allah atara bizlərə Peyğəmbərimiz salsəlamın həyatını gözəl öyrənməyi nəsib eləsin. Peyğəmbərimiz salsəlamla bərabər Firdevs cənnətində olmağı uca Allah atara bizlərə nəsib eləsin. O gözəl Peyğəmbərimizin Mübarək əllərindən kövsər холzun suyunu içməyə uca Allah təala bizə, ailəmizə, övradlarımıza, valideynlərimizə və bütün müsəlmanlara nəsib eləsin. Uca Allah təala bizi, ailəmizi, övradlarımızı qorusun. Kiminlə istəyi varsa, uca Allah istəyini arzuya çatdırsın. Uca Allah təala bizim bu gözəl vətənimizi qorusun. Vəkir düşməllərin hilələrindən, fitnələrindən, fəsadlarından uca Allah təala bizim əskərlərimizi qorusun, onlara güc versin, qüvvət versin, sağ-salamat ailələrini qovuşdursun. Amin.